Hər vaxtınız xeyir ölkədə və dünyada bu saat olan ən vacib hadisələrə dair xəbərləri təqdim edirik Müşətinin studiyasında Leyla Səmədər. Bakı şəhərinin Qaradağ rayonundakı Qobu Park 3 yaşayış kompleksindən Laçın şəhərinə növbəti köç kərvanı yola salınıb. Bu mərhələdə Laçına daha 17 ailə, 63 nəfər köçürülüb. Köçürülən ailələr Laçın şəhərində vaxtı ilə yaşadıqları işğala son qoyulduqdan sonra dövlətimizin başçısının göstərişi əsasında bərpa edilən və ya yenidən tikilən evlərdə məskunlaşacaqlar. Bununla da Laçın şəhərində 363 ailə, yəni 1389 nəfərin daimi məskunlaşması təmin edilib. Sənginlar rayonunda top mərmiləri aşkar edilib. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan məlumat verilib. Bildirilib ki, Zəngilan rayon polis şöbəsinin əməkdaşları rayonun Sarıqışla kənd ərazisində 3 müxtəlif çaplı top mərmisi və 3 barıt atımı aşkar edərək aidiyyatı üzrə təhvil veriblər. Faktla bağlı araşdırma aparılır. Fövqəladə Hallar Nazirliyinin sənayedə işlərin təhlükəsiz görülməsi və Dağ Mədən Nəzarəti Dövlət Agentliyi Göranboy rayonunda yanacaq doldurma məntəqəsinin fəaliyyətini dayandırıb. Bu barədə FEHİN-dən məlumat verilib. Bildirilib ki, Dövlət Agentliyinin müfəttişləri Göranboy rayonunun Nadirkənd kəndində yerləşən fərdi sahib Məmləkət Əhəd qızı Cəfərovaya məxsus yanacaq doldurma məntəqəsində plan üzrə yoxlama aparıblar. Yoxlama zamanı yanacaq doldurma məntəqəsinin işçi layihəsinin texniki təhlükəsizlik üzrə ekspertizadan keçirilmədiyi, istismar olunan tutulmaların texniki təhlükəsizlik sertifikatının olmadığı, dövlət reyestrindən qeydiyyatdan keçirilmədiyi və işçi heyətinin biliyinin yoxlanılmasının təşkil olunmadığı müəyyən edilib. Nöqsanların insan həyatı və sağlamlığına, ətraf mühitə, dövlətin Əmlak maraqlarına birbaşa təhlükə yaratdığı nəzərə alınaraq yanacaq doldurma məntəqəsinin istismarı dərhal dayandırılıb və pozuntuların aradan qaldırılması üçün tərtib olunmuş aktın bir nüxsəsi sahibkara təqdim edilib. Bununla yanaşı, texniki təhlükəsizliklə bağlı obyektin sahibi və əməkdaşları ilə profilaktik söhbətlər aparılıb. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın sədirliyi ilə bugün Milli Təhlükəsizlik Şurasının iclası keçiriləcək. Missiya Stara Sinaydan xəbər verir ki, iclasda Qəzada son vəziyyət Fələstinə humanitar yardımın çatdırılması və terrorla mübarizə əməliyyatları müzakirə olunacaq bildirilir ki, Milli Təhlükəsizlik Şurasının iclasında Cənubi Qafqazdakı hadisələr də gündəmdə olacaq. Azərbaycan və Türkiyəni birləşdirməsi gözlənilən Zəngəzur dəhlizi ilə bağlı son vəziyyət dəyərləndiriləcək deyə məlumatda vurğulanır. Türkiyədə 15 ölkənin iştirakı ilə Nüsrət 2023 beynəlxalq hərbi təlimi keçirilir. Bu barədə Türkiyə Milli Müdafiə Nazirliyindən bildirilib. Qeyd olunub ki, Çalaqqala və Saros körfəzində icra edilən manevr dekabrın 6-sına dək davam edəcək. Təlim çərçivəsində minaların aşkarlanması və zərərsizləşdirilməsi üzrə qarşılıqlı təcrübə mübadiləsi aparılacaq. Bu ilin 9 ay ərzində Naxçıvan Muxtar Respublikasında 56 yol nəqliyyat hadisəsi baş verib, nəticədə 24 nəfər həyatını itirib. Bunun Naxçıvan Daxili İşlər Nazirliyinin Dövlət Yol Polis İdarəsinin əməkdaşı polis kapitanı Ayaz İsmailov bildirib. Onun sözlərinə görə aparılan təbliğat işlərinə baxmayaraq Muxtar Respublikada 9 ayda baş verən yol qəzaları nəticəsində 61 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri alır. Amerika Birləşmiş Ştatları prezidenti Joe Bidenin reytingi müstəqil seçicilər arasında 27%-ə düşüb. Misyas xəbər verir ki, bu barədə The New York Post məlumat yayıb. Prezidentin əsas seçicilər qrupu tərəfindən zəif bəyənilməsi onun iqtisadiyyata və İsraillərlə Fələstinlilər arasında münaqişəyə yanaşması ilə qaynaqlanır və Biden müstəqil ekspertlərdən daha da aşağı qiymət alır deyə nəşr qeyd edir. Amerika lideri iqtisadiyyat və ABŞ-nin İsrail ilə Həmas arasındakı münaqişədə iştirakı məsələlərində ən aşağı qiyməti alıb. Bundan əvvəl Ağ evin qarşısında asılmış yolka ağacı Bidenin siyasəti ilə müqayisə edilirdi. Belə, bugünlük bu qədər. Siz də videolarımızı bəyənib YouTube kanalımıza abunə olmağı unutmayın. Belə də həm videolarımızın daha geniş auditoriyaya çatmasına yardımcı olacaqsınız, həm də xəbərlərimizi vaxtında və operativ şəkildə izləyə biləcəksiniz. Sağ olun, salamat qalın.